Salam əziz izləyicilərim, kanalıma xoş gəldiniz. Əməkdar artist Manana həyat yoldaşı Georgi ilə görüntülərini yayımlayıb. Axşamaz xəbər verir ki, müğənni evlilik il dönümləri olduğunu vurgulayıb. Sevgi həyatımızı gözəlləşdirir. Bizim əvəz olunmaz sevgimizin artıq 13 ili tamam oldu. Hər gün Allahıma bu hədiyəni, saf sevgini, aləmi və ümumiyyətlə hər şeyi mənə bəxş etdiyinə görə şükür edirəm. Dəyərli dostlar, gözəl insanlar, sizə sevgi ilə dolu həyat diləyirəm deyə sənətçi paylaşımında yazıb. Qeyd edək ki, Manana və Georgi cütlüyünün